Melarasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədr müavini Rafiq Aslanovun oğlu İngiltərədəki daşınmaz əmlak şirkətinin fəaliyyətini dayandırmaq barədə Britaniya şirkətləri evinə müraciət edib. Lakin kreditor və ya vergi borcu səbəbindən ləğv etmə tələbi rədd olunub. Britaniya qanunvericiliyinə görə şirkət strike-off prosesindən keçdikdən sonra mövcudluğunu dayandırır. Bu barədə müstəqil araşdırmaçı jurnalist Cəvanşir Həsənli məlumat paylaşıb. Jurnalistin sözlərinə görə yüksək vəzifəli su təsərrüfatı məmurunun oğlu 2018-ci ildə bu şirkət üzərindən Londonda bahalı əmlak alıb, sonra maliyyə hesabatına görə şirkət aktivlərinin həcmi 853.858 funt sterling təşkil edib.